Müsahibim media məsələləri üzrə ekspert Şahbələt Çobanoğludur. Azərbaycanda medianın indiki durumunu necə qiymətləndirərdiniz? Zerkala qəzeti də artıq çapını dayandırmasıyla bağlı bəyanatla çıxış edib. Azərbaycan mətbuatı üçün çox ağır etki idi. Müstəqil mətbuatın özü xüsusən də rus dilində nəşr olunan yeganə belə deyək ki, geniş yayılan bir qəzeti idi. Ardıcıl yayımı var idi. O cümlədən xatırlayaq ki, Azadlıq qəzeti neçə dəfələrlə öz yayımının və nəşrinin təhlükədə olduğunu olduğu barədə bəyanat verib. Azadlıq qəzetinin durumu da heç yaxşı deyil. Yayımı həddən artıq çətinləşdiriblər və hətta yayımdan qəzet pulunu ala bilmir. O cümlədən blogerlərin həbsi. Bütün bunlar göstərir ki, yenə də Azərbaycan mətbuatına qarşı hakimiyyətin təzyiqləri davam edir, hələ bir az da güclənir və biz azad mətbuat itirə-itirə gedirik. Açıq demək lazımdır ki, yəni azad mətbuatın ada şəklində qalan hissələri də tamamilə yoxa çıxar, yəni onlar da artıq su basmaqdadır. Azərbaycan mediası cəmiyyətdəki ictimai siyasi fikir spektrini özündə əks etdirə bilirmi? Çox çətin bir belə deyək ki, vəziyyətdir. Müstəqil qəzetlər və müstəqil kivlər inkişaf edə bilmir deyə. Onlar o qədər baskı altındadır, onların o qədər maddi və texniki resursları azdır ki, bu geniş artıq çox səhvəli, hər tərəfli informasiyası olan qəzetlər də informasiya olan qəzet nəşrləmə imkanı çətinləşir. Amma bütün hallarda müstəqil media çalışır ki, alternativ fikir verə bilsin. Çünki Azərbaycan hakimiyyəti bir tərəfli informasiya aparır, özünü təbliğ edir, öz işlərini tərifləyir. Heç olmasa, deməli, müstəqil media, müxalif mövqü, tənqidçi jurnalistika çalışır ki, alternativ fikir versin və bu spektr tamamlansın. Belə görünür ki, Azərbaycanda media daşıyıcılarına, jurnalistlərə, blogerlərə qarşı təzyiqlər də mövcuddur. Çünki çoxsaylı jurnalist və bloger həbsdədir, onlar Amnesty International təşkilatı tərəfindən vicdan məhbusu kimi tanınıbdır. Bu artıq nəinki Azərbaycanın belə müzakirə mövzusudur, bütün dünyada artıq, Azərbaycan hakimiyyəti də artıq bunu gizlədə bilmir. Beynəlxalq təşkilatlar jurnalistlərin azad olunmasını, blogerlərin azad olunmasını tələb edir. Məhkəmələrdə blogerlərin həbsi zamanı, onların necə qondarma, belə deyək ki, üsullarının həbs olunduğu deməli, ortaya çıxır. Hətta blogerlərə açıq təklif olunub ki, səhifələrinizi bağlayın, varadan çıxın, heç bu internetdən yox olun, yoxsa sizi və sizin valideynlərinizi deməli, ağır təzyiqlər gözləyir. Eyni zamanda mən demək istəyirəm ki, biz artıq həbslərə və birbaşa təzyiqlərə diqqət ayırırıq. Digər üsullarla Azərbaycan mətbuatına olan təzyiqləri nəzərdən qaçırırıq. Təsəvvür edin ki, bu arada Azərbaycan hakimiyyəti mətbuat yayımını tamamilə sıradan çıxartdı. Yəni, kəndlərdə, rayon mərkəzlərin şəhərlərdə qəzet köşkləri tamamilə belə deyək ki, yox edilməkdədir. Bakıda onların sayı çox azalıb və azalmaqda davam edir. Mən özüm son günlərdə bir neçə qəzet köşkünün bağlı şəkildə fotolarını internetdə paylaşmışam. O cümlədən bilirsiniz ki, metroda, ya da yerin altına keçdilər. Metroda demək, qəzet yayımı dayandırıldı. Artıq qəzeti yaymağa satılana yer yoxdur. Oxucunun aldığı bir yer yoxdur. Azərbaycan hakimiyyəti bütün üsullarla iqtisadiyyatını, infrastrukturu çöktürür. Gəlir yerlərini, kivlərini bağlayır ki, yalnız qəzetləri saxlamaq üçün gəl Azərbaycan hakimiyyətini tərifləyəsən və onlardan paket alasan. Bircə üsul saxlayırlar. Azərbaycanda siz tədqiqat aparıbsınız. Neçə nəfərə bir qəzet köşkü, neçə nəfərə bir qəzet köşkü? Bizim 2008-ci ildən geniş miqyaslı apardığımız tədqiqatda daxil idi qəzet köşklərinin sayı, əl yayımı satıcıları, səyyar satıcılar. Hətta belə deyək ki, benzin doldurma, yanacaq doldurma məntəqələri, bəzi supermarketlər bəlli sayda ora daxil, bütün deməli, poş məntəqələrində ora daxilmiş, halbuki onların çoxunda heç qəzet satıb. Bununla belə Azərbaycanda 10 min nəfərə bir köş düşürdü. Halbuki beynəlxalq standartda 2 mindən oyanan böhran sayılır. Hər köşkdə nə qədər qəzet satıb? Hətta indi bizim tədqiqatlar geniş miqyaslı deyil, amma
hissə ayrı-ayrı sahələri belə deyək biz hissələri götürürük, baş verən tendensiyaları izləyirik, görürük ki, mənə görə hazırda 20 min adama bir, bu saat hazırda bir qəzet köşkü düşmür. Eyni zamanda daha bir belə rəqəmi mən tez-tez təkrarlayıram. Azərbaycanda 5 min kənd var, o kəndlərin çoxuna əkinci qəzeti gedib, o dövrdə nəşr olunan ilk qəzetlərimiz ora gedib, o qəzetlər, o kəndlərin, kəndlərə doğrusu, o kəndlərin heç birinə hazırda, heç birinə qəzet getmir. Onlar istəsələr verir, qəzeti gərəkərə paytaxtdan alırlar. Artıq şəhərlərdə bu proses baş verir. Naxçıvanda olarkən biz öyrəndik ki, az sayda bir neçə şəhərin özündə, Naxçıvan şəhərinin özündə bir neçə köşk qalıb və bəlli sayda, az sayda bir neçə tənqidçi qəzetlər gəlir və onları da tapşırıq var ki, onlar da satılmaz. Vəziyyətdən çıxışı nədə görürsünüz? Nə edilməlidir? Azərbaycanda siyasi dəyişikliklər baş verməlidir. Siyasi ayrı hakimiyyət, ayrı təfəkkürlü hakimiyyət idarə etməlidir. Azərbaycanın seçkilər azad olmalıdır. Azərbaycan xalqı iradəsini ortaya qoymalıdır və Azərbaycan xalqı öz hakimiyyətini özü seçməlidir ki, Azərbaycan xalqının gələcəyini açan digər fundamental hüquqlara da qapı açılsın. Yəni seçki Azərbaycan xalqının iradəsi yoxdursa, onun fundamental hüquqları da, yəni söz azadlığı da ora daxildir, ifadə azadlığı da ora daxildir. Onlara qapı açılmayacaq. Siz təsəvvür edin, təkcə jurnalistlər başqa altında deyil. Vətəndaşlar şikayət etdikdə, ərizə yazdıqda yerli hakimiyyətlərdən. Onlar həbs olunurlar, başqalarla üzləşirlər. Ayrı-ayrı hallarda bu Cəlilabadda baş verir, Naxçıvanda baş verir. İnsanlara, məsələn, Naxçıvanda dəlixanaya salmışdılar. Öz hüquqlarını, övladın hüquqlarını qoruduğu üçün. Başqa birisini hətta yat üzvü olduğu üçün Cəlilabadda vətəndaş işdən çıxartmışlar, sən şikayət yazmışsan. Hətta vətəndaşlara öz fikrini ifadə elədiyi üçün təzyiq göstərirlər. Və bu belə bir dövrün, belə bir xüsusiyyətin qabağını almanın yeganə yolu odur ki, siyasi azadlıqlar, ümumiyyətlə, azadlıqlara Azərbaycan qapısını açsın. Bu da seçkidən başlayır, demokratik seçkidən başlayır. Azərbaycan üzünü yalandan Avropaya tutmağından deyil və Rusiyanın, belə deyək ki, monopoliyada saxladığı köhnə, vaxtı keçmiş dəyərlərlə yaşamaqla Azərbaycan heç vaxt söz azadlığına gəlib çıxa bilməz.